Salam dostlar, bu gün sizə TikTokda necə kəşfiyyətə düşə bilərsiniz, necə öz paylaşımlarınızı və videolarınızı qısa bir vaxt ərzində şifrəsiz və proqramsız şəkildə kəşfiyyətə çıxarda bilərsiniz, ondan danışacağam. Amma bu videonu mütləq sonuna qədər izləyin. Onu da qeyd edim ki, bu hilənin sizin hesabınıza heç bir zərəri yoxdur, hesabınızın ban olma riski yoxdur. Yəni güvənilir şəkildə istifadə edə bilərsiniz. Onu da deyim ki sizə, hesabınız mütləq şəkildə hər kəsə açıq olmalıdır. Hesabımızın ayarlar bölməsinə gəlirik. Buradan ayarlar və gizliliyə gəlirik. Yenidən gizliliyə gəlirik. Özəl hesab yazılan yer var. Hesabımızı bu şəkildə hər kəsə açıq etməliyik. Gizli hesablara tətbiq edə bilmirsiniz. Və bu paketə daxil olan bəyənmələr, izlənmələr və yorumlar hamısı gerçək Azərbaycanlı istifadəçilərdən ibarət olduğu üçün paylaşımlarınızın və videolarınızın TikTokun kəşfiyyat bölməsində çıxmasına köməklik edir. Bir neçə paylaşımımda mən bu üsulu yoxlamışam və gördüyünüz kimi bir neçə paylaşımım kəşfiyyata çıxıb. Hər hansı bir paylaşımımıza daxil oluruq. Buradan biz bağlantını kopyalayırıq. Onu da qeyd edim ki, bu videomu bəyənən, kanalıma abunə olan və istifadəçi adını şərh qismində yazan hər kəsə TikTok kəşfiyyat paketi hədiyyə edəcəm. Biz nə edirik? Google-a daxil oluruq. Axtarma yerinə bu saytı yazırıq. Yaşıl loqolu saytdır. 5 ildir rəsmi şəkildə fəaliyyət göstərir. Aşağı gəlirik, buradan TikTok paketlərinə daxil oluruq və burada bir sıra xidmətlər mövcuddur. Bizə lazım olan TikTok kəşfiyyat bölməsidir. Buradakı kəşfiyyat paketlərindən hər hansı birini alaraq siz də yoxlaya bilərsiniz. Həqiqətən bu işə yarayır.